Salam, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində yeni bir əla təmirli 3 otağa düzəlmə mənzilimiz var satışda. Dəyərindən ucuz satılan mənzildir. Ümumi sahəsi 63 kvadrat metrdən ibarətdir. Təqdimata başladıq mənzilin yataq otağından. Eyvana çıxış da var bu otaqdan. Metlaq olan hər bir yer isti döşəmədir. Bina yerləşir Xırdalanda 2-ci Avpark deyilən ərazidə. Tam yaşayış olan ərazidir. Kommunalların hər biri mövcuddur. Mənzilin dəhlizi, giriş qapısı yerləşir burada. Sanuzel. Tanış olaq digər yataq otağı ilə bu otaqdan da həmçinin eyvana çıxış var. Ümumiyyətlə proyekt yaxşı proyektdir. Bütün otaqlardan eyvana çıxış var, ölçüləri normal qalıb. 63 kvadrat metrdən ibarət olan bu mənzilin start olaraq qiyməti 77 min manat təyin edilib. Düzdür, əşyalar qiymətə daxil deyil, amma əlavə ödəniş qarşılığında əşyalar da qala bilər. Burada isə yerləşir həm qonaq otağı, həm mətbəx. Bu otaqdan da eyvana çıxış var. 63 kvadrat, 2 otaqdan 3 otağa düzəlmə. 4 mərtəbəli binanın 4-cü mərtəbəsi. Bütün kommunallar mövcuddur. Sənədlə ki, müqavilədir. Ətraflı kanalımıza abunə ola bilərsiniz. Bizi Instagram, TikTok səhifələrimizdə izləyə bilərsiniz. Satışda əmlakınız varsa bizə müraciət edə bilərsiniz. Bu günə bu qədər. Təşəkkürlər. Sağ olun.